Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. TikTok'da məşhurluq qazanan xanım İsmailzadə vəfat edib. Milli Az bildirir ki, bu barədə sosial şəbəkədə məlumat verilib. Onun talassemiya xəstəliyindən əziyyət çəkdiyi bildirilib. Bildirək ki, o, müğənni Nüşabə Musayevayanın qızının yaxın rəfiqəsi olub. Bir müddət öncə xanımın toyunu nazilə səfərlə aparıcısı olduğu Əbanı verilişində işıqlandırmışdı.